Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İlham Əliyev, Vladimir Putin və Nikol Paşinyan arasında Soçidə keçirilən üç tərəfli danışıqlar cümə günü axşam başa çatdı. Görüş 3 saat davam edib və nəticədə bəyanat imzalanıb. Görüşdən sonra briefing keçirilib. Briefingdə çıxış edən Prezident Vladimir Putin deyib ki, görüş konstruktiv olub, dərin təhlillər aparılıb və əsas məsələlər üzrə razılıq əldə olunub. O deyib ki, bu razılığın birincisi ilin sonuna kimi iki ölkə arasında sərhədin demarkasiya və delimitasiya mexanizmlərinin yaradılmasıdır. Əldə olunmuş digər razılıqlar isə humanitar məsələlər, iqtisadi əlaqələr və hər şeydən əvvəl nəqliyyat dəhlisinin açılmasıdır. Bu, dəmir yolu və avtomobil kommunikasiyalarına da aiddir, deyə Putin bildirib. Briefingdə çıxış edən Prezident İlham Əliyev söz növbəsində bildirib ki, delimitasiya və demarkasiya məsələləri eyni zamanda kommunikasiyaların açılması məsələsi ətrafında səmimi söhbət olub. Prezident deyib ki, planları və narahatlıq doğuran məsələləri açıq müzakirə etdik və qəbul etdiyimiz qərarlar Cənubi Qafqazda vəziyyətin təhlükəsiz və proqnozlaşdırıla bilən olmasını təmin etməyə töhfə verəcək. Humanitar məsələlərə toxunan Əliyev bildirib ki, 2020-ci ilin noyabrında müharibə başa çatdıqdan sonra Azərbaycan 100-dən çox erməni əskərini azad edib. Elə dünən görüş günü də Azərbaycan 2 ermənini azad edərək Ermənistan tərəfinə təhvil verib. İlham Əliyev eyni zamanda Ermənistanla uzun illər davam edən qarşıdurma səhifəsini vərəkləmək və normal qarşılıqlı fəaliyyəti başlamaq əzmində olduğunu da bildirib. Ermənistan başnaziri Nikol Paşinyan da görüşün konstruktiv və müsbət keçdiyini təsdiqləyib gündəlikdəki bütün məsələlər müzakirə olunduğunu bildirib. Sərhədlərin delimitasiyası və demarkasiyasına gəlincə isə Paşinyan bildirib ki, ilk növbədə Ermənistanla Azərbaycan arasında sərhəddə sabitlik mexanizmlərini yaratmaq və humanitar məsələləri həll etmək lazımdır. Azərbaycan Xarici İşlər Nazirliyi dünə Soçidə keçirilən görüşün və bəyanatın Azərbaycanın mövqeyini tam əks etdirdiyini bildirib. Nazirlikdən bildirilib ki, görüşün yekun bəyanatında Azərbaycanın mövqeyini ifadə edən bəndlər tam əks olunub. Bəyanatda regionun iqtisadi potensialının üzə çıxarılması məqsədi ilə o cümlədən dəmir yollarının və avtomobil yollarının açılması ilə əlaqədar layihələrin tezliklə həyata keçirilməsi məqamları xüsusilə vurğulanmalıdır. Münaqişə sonra mərhələdə Azərbaycan üç tərəfli bəyanatların tam şəkildə həyata keçirilməsi, bölgədə bütün kommunikasiyaların açılması, iki ölkə arasında delimitasiya prosesinin başlanması və münasibətlərin beynəlxalq hüquq prinsipləri əsasında normallaşması mövqeyindən çıxış edib. Azərbaycan tərəfi bundan sonra da 26 noyabr bəyanatında da əks olunmuş uyğun məqamların icrası istiqamətində müvafiq adımlarını davam etdirəcək deyə Xarici İşlər Nazirliyindən bildirilib. Zəngəzur dəhlizi regionun iqtisadi inkişafına töhfə verəcək. Bu sözləri Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu özünün Twitter hesabında yazıb. Mövlüt Çavuşoğlu İqtisadi Əməkdaşlıq Təşkilatına sədrliyi Türkiyənin Türkmənistana təhvil verdiyini bildirib. İqtisadi Əməkdaşlıq Təşkilatına sədrliyi qardaş Türkmənistana təhvil veririk. Təşkilat Asiya ilə Avropa arasında körpü olmalıdır. İslamabad, Tehran, İstanbul yol dəhlizi bunun ən gözəl nümunəsidir. Zəngəzur dəhlizi regionun iqtisadi inkişafına da öz töhfəsini verəcək deyə Çavuşoğlu bildirib. Bu arada Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov görüşüblər. Bu barədə də məlumatı Çavuşoğlu özünün Twitter səhifəsində paylaşıb. O paylaşımında görüşdə bölgəmizdəki son prosesləri müzakirə etdik. Birlikdə çalışmağa davam edəcək deyə qeyd edib.
Bugün Bakı-Qazax yolunun Kürdəmir rayonunun Xırdapay kəndindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Ford markalı mikroavtobus həmin yolda hərəkətdə olarkən idarə etməni itirir və avtomobil yol kənarındakı beton lövhəyə çırpılır. Yol nəqliyyat hadisəsi zamanı 10 nəfərin xəsarət aldığı bildirilir. Bunlar Tərtər rayon sakini 56 yaşlı İsmailov Ələkbər Hüseynoğlu, Bərdə rayon sakini 45 yaşlı Quliyev Feqan Əlioğlu, 50 yaşlı Məmmədova Mehbarə Hüseyin qızı, 6 yaşlı Quliyeva Validə Fəqan qızı, Göyçay rayon sakinləri 69 yaşlı Qəhrəmanov Fikrət Şəmioğlu, 35 yaşlı Müzəffərova Tünzalə Ramiz qızı, Ağdaş rayon sakinləri 33 yaşlı Müzəffərov Samir İldırımoğlu, 6 yaşlı Müzəffərli Xəyyam Samiroğlu, Bakı şəhər sakinləri 32 yaşlı Hacıyeva Sənubər İsa qızı, 2001-ci il təvəllüdlü Hacızadə Fəridə Cəmal qızıdır. Bugün Xəzər dənizində zəlzələ baş verib, məlumat Azərbaycan Elmlər Akademiyası Seismoloji Xidmət Mərkəzi yayıb. Mərkəzin verdiyi məlumata görə zəlzələ Xəzər dənizində 62 km dərinlikdə baş verib. Zəlzələnin maqnitudası isə 3.4 bal gücündə olub. Mərkəzin verdiyi məlumata görə zəlzələ Bakı və Türkmənistan sahilindən bərabər məsafədə olub. İranda Zayəndədur çayının quruması səbəbindən etirazlar səngimək bilmir. Dünən İsfahan şəhərində keçirilən etirazlarda polislə aksiyacılar arasında toqquşma baş verib. İran İnsan Haqları Təşkilatının verdiyi məlumata görə dünənki etiraz aksiyasında 120 nəfər həbs olunub, 3 nəfər isə öldürülüb. Və sonda, noyabrın 28-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 11-14 dərəcə isti. Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 12-17 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti. Gündüz isə 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.